Sakit olun. Salam uşaqlar. Demək, bizim birinci 1-dən 4-ə qədər olan suallarımız bu arada bu 9-cu sentyabr sınaq 1-də. Birinci dinləməmiz də ki, Duz dağı haqqındadır. Ümid edirəm ki, bunu özünüz eləyə bilmisiniz. Nəsə problem olsa mən şəxsdə yazarsınız. Çünki mən dinləməmişəm deyə cavabları deyə bilməyəcəm. Amma 5-ci sualda deyir ki, bizim yaxşı ucuz otaqlarımız var şagirdlər üçün. Gəl və görün. Əgər istənilən vaxt gələ bilərsiniz və düzgün variantı seç deyir. Məsələn, A variantında deyir ki, otaqlar bahalıdır. Bizə bahalı haqqında bir şey demədi. Dedi bad condition, pis şəraitdədir demədi. Deyir, onunla olanda həmişə diqqətli olun. Deyir ki, sən gəlib otaqları yalnız səhərlər görə bilərsən, elə bir şey demədi. Deyir ki, otaqlar yaxşı və ucuzdur şagirdlər üçün ola bilər. D variantında isə deyir ki, adres bilinmir. Niyə bilinmir ki? 6-cı sualda deyir ki, əziz Nelly, biz səni dəvət edirik ki, Jack'ın ad günü partisində bizim qonağımız olasan. Yəni bu tədbir sentyabrın 3-ü yerli bir restoranların birində olacaq. Səni gördüyümə şad olaram. Ən xoş arzularla Ken. İndi belə çıxır ki, Ken Nelly'ni dəvət edir ad gününə. Amma A variantında deyir ki, Nelly dəvət edir Jack'ı. Olmaz. Jack'ın ad günüsü sentyabrın 3-cü günüdür. Burada bir səhv yoxdur deyəsən elə. Bəli, 3-cü günüdür. The birthday party will be held at home. At home'da olmur, lokal restoranda olacaq. Ken is invited to Jack's birthday party. Ken dəvət olunur, dəvət olunmur. Ken dəvət eləyir. Ümumiyyətlə biz keçəcəyik növbət dərslərimizdə də passive voice adlı bir qayda var ki, məhcul növdür. Məhcul növ odur ki, hərəkət sən yox, hərəkət sənin üzərində olunur. Məsələn, məktub yazılır, Ken dəvət olunur. Y variantında isə deyir ki, Ken Jack'ı gördüyünə xoşbəxt olacaq. Yəni dəxsizdir. B variantı doğru cavabdır. 7-ci sualda deyir ki, məktəb rəqsi təqvimindən 5-ci gün sentyabrın 10-u 7-dən 10-a qədər olacaq. İdman zalında bilet alın əvvəlcədən ki, əsas ofisdən də. Deyirsən, bileti hardan almalıyıq? Əsas ofisdən. Amma burada deyir ki, idman zalından alırsan. Səhvdir. School dance date was changed. Məktəbin dans, yəni rəqs günü dəyişilib. Mən də baxıram ki, burada yazıb has been rescheduled, postponed. Postponed uşaqlar. Ümumiyyətlə təxirə salmaq deməkdir. Yəni deyir ki, burada sentyabrın 10-una təxirə salınıb. Yəni vaxtı neyiniyib, dəyişib də. Ona görə B variantı doğru ola bilər. C variantında deyir ki, announcement məktəbin bağlanışı ilə bağlıdır. Xeyr. D variantında deyir ki, sən biletləri məktəb rəqsindən sonra almalısan. Yox, əvvəl almalısan. Çünki burada deyir ki, beforehand, əvvəlcədən alın. Və Y variantında deyir ki, məktəb dərsi sentyabrın 10-u səhər keçiləcək. Yox. B variantı doğru cavabdır. Və readingimiz isə flamingolar haqqındaydı. Flamingolar bir məşhur, parlaq, çəhrayı lələkləri olan bir S fiqurlu, S boyunları olan figuru bir heyvanlardılar. Onlar çəhrayı doğulmurlar. Onlar bu pink color'ı böyüdükcə alırlar. Flamingolar Afrikada, Orta Şərqdə, Qafqazda və Araq dəniz sahillərində yaşayırlar. Flamingoların 6 növ var dünyada və bir növü də Azərbaycandadır. Azərbaycanda onlar yayılıblar əsasən Lənkəran su hövzələrində, Kürarasda, Samur Dəvənçidə, sonra Xızılağac körfəzində və sairə Araz çayının Naxçıvanda olan sahillərində. Onlar həmçinin tapılırlar Xəzər dənizinin sahilində qışda, çünki onlar yaşayırlar duzlu göllərdə və dənizlərdə. Flamingo rarely uşaqlar nadir hallarda deməkdir. Flamingolar nadir hallarda Azərbaycanda yuva qururlar. 1955-ci ildə massiv böyük flamingo yuvaları Ağçala gölündəymiş Salyanda və 1982-ci ildə Qızılağac körfəzindəymiş. Xəzər dənizi səviyyəsinin dəyişməsi ilə bağlı olaraq burada qışlayan bir sıra flamingolar Azərbaycanda 20-ci əsrdə 10 dəfə azaldı. Yəni decrease azalmaq deməkdir, increase isə artmaq deməkdir. Və deyir, yanvarın ortalarından fevralın sonuna qədər sən deyir flamingoları Abşeron Milli Parkında görə bilərsən. Flamingolar qırmızı kitaba daxildir Azərbaycanda və insanlar onları ovlaya bilməzlər. 8-ci sualda deyir ki, false, yəni yanlışı tap. A variantında deyir ki, flamingolar nadir hallarda yuva salırlar, düzdür. Flamingolar pink feathers, çəhrayı lələklərlə doğulurlar. Elə bu səhvdir. Çünki dedi ki, flamingolar çəhrayı doğulmurlar. Flamingolar böyüdükcə çəhrayılaşırlar. Flamingolar Afrikada, Orta Şərqdə yaşayırlar. 6 növ var dünyada. Sən flamingonun Xəzər dənizinin Kos sahilində görə bilərsən. 9-cu sualda deyir ki, tekstin adı nə olsun? A variantında deyir ki, flamingonun visiting the best place. Flamingoların səfəri yaxşı yerlərə, dəxilsizdir. Dünyada olan flamingonun tipləri
Bunu saxlayıram. Flamingoların fiziki xarakteristikaları yox. Çəhrayı lələkləri olan quş D variantı yazsaz daha yaxşı olar. Çünki o birislər çox məlumatı spesifikləşdirir, amma bizdə sırf flamingonun xüsusiyyətlərindən, sırf flamingonun böyüməsindən, belə şeylərdən danışmadı. Ümumi flamingo haqqında məlumat verir deyə biz də ümumi flamingo adını seçməliyik. Amma flamingo adını ümumi verə bilmək, çünki onda çox asan olur. Ona görə bizə çətinləşdirir ondur ki, çəhrayı lələkləri olan bir quş və yəni nə flamingo. Deyir ki, 10-cu sual deyir ki, niyə Azərbaycanda flamingoların sayı azaldı da 20-ci əsrdə? Çünki Xəzər dənizinin leveli düşdü, ona görə azaldı. Y variantı. Flamingolar yalnız Azərbaycanda yaşayır cümləsi səhvdir. Azərbaycanda 6 növ var, xeyr, dünyada 6 növ var. Deyir ki, D variantı deyir, qırmızı kitaba daxil deyil. Ətinə görə məşhurdur, xeyr. Duzlu və dəniz ərazilərində yaşayırlar. 12-ci sualda isə deyir ki, doğruları seç. Azərbaycanda flamingolar ovlamağa icazə verilmir, bir düzdür. Azərbaycanda flamingoların 6 növü var, səhvdir. Flamingolar böyüyəndə onlar çəhrayıya çevirirlər, 3 düzdür. Flamingolar yalnız Azərbaycanda yaşayır, səhvdir. Ona görə düzgün cavabım 1-3-dür. Məndən çünki truları istəyirdi. 13-cü sualda derivativ noun istəyir. Derivativ düzəltmə deməkdir uşaqlar. Country sadə sözdür. Parlament, moment, instrument, ment şəkilçisi olmasına baxmayaraq, əslində orada şəkilçi deyil də, sözün kökü ilə parlamentdir. C variantında war, müharibə, ship gəmi, müharibə gəmisi, spaceship, kosmik gəmi. Bunlar mürəkkəb sözlərdir uşaqlar. Cavab qalacaq Y variantı. Spain ölkə adı deyə heç nə verə bilmərsiniz, amma dilin yanında language sözü olanda mütləq onun qarşısında Z olmalıdır. Cavabımız olacaq C variantı. 15-ci sualda possessive case istəyir bizdən yəli hal. Yəli hal necə düzələrdi? Gəlin yadımıza salaq. Apostrof S-dən sonra mütləq isim gəlməli idi. Əgər article, söz önünə falan gəlirsə, bunlar yəli hal olmurdu. Bir də spesifik bəzi qaydalar vardı ki, onları əzbər bilməliyik. A variantına made faildi deyə götürmürəm. Şimdi tərcümə eləyə bilən uşaqlar zaten başa düşəcək ki, A variantında deyir ki, o bir dostu üçün bir stəkan çay düzəltdi. Yəni hanı burada o, onun demirsən ki. B variantında yenə not isim deyil, at isim deyil, going faildir, maza, D variantı olar. İndi deyirsiniz Y variantı niyə olanmaz? Nixon insan adı olsa belə, uşaqlar qarşısında Z varsa o familiyanı bildirir. Familiya bildirəndə isə apostrof S yox, apostrof olmalıydı. 16-cı sualda bread var, bir də only var. Only bilirik ki, ancaq a little ya da a few ilə işlənir deyə. Ona görə A və D variantları çıxdı. Söhbət çörəkdən gedir deyə qətiyyən ora maç verə bilmərik. Elot da isimlə işlənə bilmir deyə B variantda çıxdı. Deyir ki, konuda çox çörək var. O deyir, yox, elə birazdır. Söhbət nədən gedir yenə? Çörəkdən gedir. Çörək gedirsə, few yox, a little verməliyəm. Compound noun istəyir məndən, mürəkkəb. Mürəkkəb necə idi? 2 kökdən ibarət olmalıydı, düzdürmü? Mən də baxıram ki, vocabulary sadə sözdür. Sonra basementdə men şəkilçisi var. Squirrel sadə sözdür. Complexity-də iti şəkilçisi var. Cavab qalır A variantı. Backyard arxa həyət, bathroom hamam otağı deməkdir. London ölkə adıdır deyə uşaqların qarşısına qətiyyən heç nə olmayacaq. Largest-ın qabağında Z olacaq. England ölkə adıdır, heç nə olmayacaq. United Kingdom-da kingdom sözü var deyə Z olacaq. Heç nə Z, heç nə Z. Cavab qalır bizdə C variantı. 19-cu sualda yəli hal istəyir yenə mənə. Yəli hal tapmaq üçün apostrof S-dən sonra isim tapmalıyam. Going faildir. Children apostrof S-dən işlənməli idi. Kökündən dəyişən cəm isimlər və təki cəmi eyni olan isimlərin yəli hal apostrof S-dən düzəlir. Zaman bildirən sözləri apostrof S-dən düzəlir. Today, yesterday, tomorrow, tonight. Bunlar həmişə apostrof S-dən düzəlir. C variantı doğru cavabdır. Bəs niyə B ola bilməz? B variantı ona görə ola bilməz ki, apostrof S-dən sonra already gəlib. Already isə artıq, uca deməkdir, zaman zərfini bildirir. 20-ci sualda New York şəhər adı deyə heç nə vermirəm. United States-də United sözü var deyə Z verirəm. B variantı doğru cavabdır. 21-ci sualda there were dark clouds. Tünd buludlar var. Buludlar sözü cəmdə olduğuna görə maçı çıxıram, a little çıxıram. Only a few ilə işlənməlidir. Very də few ilə işlənməlidir. B variantı. Çoxumuz görürəm, bundan yaxşı əzbərləməm səhiyyə uşaqlar. Only demək nə ilə işlənir? Ancaq a few, bir də a little ilə işlənir. Bir də only-nin kankası var just. Just da ancaq a few, a little ilə işlənir. Bunu yada saxlayın. Bir də var very. Very nə ilə işlənir? Ancaq few, bir də little ilə işlənir. Yəni bunu qətiyyən qarışdırmırsınız ki, yəni görürsüz, o testi görürsüz, bunu bilməsəz testi tapmaq qeyri-mümkün idi. 22-ci sual maraqlı sualdır. Nəyə görə maraqlıdır? Çünki siz bilmirsiniz ki, burada əsas fokusumuz hara olmalıdır. News sözü özünüz bilirsiniz ki, sayıla bilməyən isimdir deyə, orada qətiyyən E artiklı ola bilməz deyə 1-i çıxıram, 1-3-5 cavab qalır. 1-i çıxıram. Sayıla bilməyən isimin qabağında artikl olmur axı. İndi mən də baxıram ki, 2-3 doğru cavabdır.
Gəlin bəs niyə doğrudur? Gəlin onu yəni dərinə enək. A news agency xəbər agentvası deməkdir. Səbəb burada agentstvadan gedir deyə A artiklı olmağı tam normaldır. A news program xəbər proqramı deməkdir. Söhbət proqramdan gedir deyə bu da düzdür. Dördüncüdə isə useful information, faydalı məlumat deməkdir. Məlumat sayıla bilməyən isim olduğuna görə qarşısında A artiklı ola bilməz. 5-də isə deyir ki, informasiya lövhəsi, söhbət lövhədən gedir, lövhə isə sayıla bilən isim olduğuna görə düzgün cavabımız 2, 3, 5, yəni B variantı qalır. 23-cü sualda experiment sözü cəmdədir. Cəmdə isə avtomatik olaraq a little çıxır. Very dedik ki, ancaq few ilə işlənir. Only də a few ilə işlənməlidir. A lotdan sonra isim gəlmir deyə Y variantı qalır. Friend sözü cəmdədir. Friend sözü cəmdədirsə a little çıxır, much çıxır. A lotdan sonra isim gəlmir. A lot başqa şeydir uşaqlar. A lot of başqa şeydir. A lot of olsaydı götürərdim. Qaldım a few ilə few arasında. Mən də sizə izah edəndə demişdim ki, many var bizdə. A few var. Bir də var bizdə. Few var. Many nə deməkdir? Çoxlu. Yəni sənin çoxlu dostların var. Sən onda nəsən? Mutlusan, düzdürmü? Onda əladır. A few odur ki, az dostum var. Few odur ki, lap az dostum var. Yəni mənə bəs eləmir də, yəni o dost. Bu da deyir ki, mən bu şəhərdə dostum, mən özümü tək hiss edirəm. Tək hiss edirsə demək çox az dostu var. B variantı doğru cavabdır. Simple noun, sadə isimləri istəyir məndən. Yazı saxlayın ki, movement sözündə men şəkilçidir, amma monument sözü sadə sözdür. Government sözündə men şəkilçidir, amma parlament sözündə sadə sözdür. Qayda dəftərinizdə şəkilçilərin altında bu sözlər olmalıdır. Hansı yoxdursa onu əlavə edin zəhmət olmasa. Sonra agreement sözündə agree sözün köküdür, men şəkilçidir. D variantı doğru cavabdır. Çünki monumentlə moment sadə sözdür. Punishment sözündə isə men şəkilçidir. Demək, qayda dəftərinizdə məncə hamısı olmalıdır. Sadəcə bəzi dokumenti məsələn bir yadımdadır ki, yazmamışam. Demək, monument, parlament, dokument, moment, instrument. Götürürsünüz bu sözləri, qayda dəftərinizə yazırsınız. Bir də deyirəm, monument, parlament, dokument, monument, instrument. Bu sözdə bir də moment. Hansını yazmamışamsa, ora qeyd edirsiniz ki, bunlardan men şəkilçisi ilə bitməsinə baxmayaraq, bunlar sadə sözlərdir. Çünki sözün kökü elə odur da, yəni mo sözü yoxdur. Moment sözün köküdür.